Sualım mövzudan kənar çıxa bilər, amma soruşmaq istəyərdim. Mən əhl-i sünnə və cəmaətdənəm, sizin dediyin kimi vəhhabilərdən. Əlbəttə siz bizi belə vəsf edirsiniz, biz özümüzə belə demirik. Bu barədə sizin rəyinizi bilmək istəyərdim. Siz deyirsiniz ki, biz vəhhabilər Əhl-i Beyti sevmirik, Hüseyni sevmirik, Əli ibn Əbu Talibi sevmirik. Allah onlardan razı olsun və Allahın salamı olsun onlara. Mən Allaha and içirəm ki, biz onları özümüzdən daha çox sevirik. Atalarımızdan da, analarımızdan da çox sevirik. Allaha and içirəm. Biz onları söymürük, nə də ki bizdən kimsə onlar barəsində xoşagəlməz bir söz demir. Səudiyyədən zəng edən Abdullah deyir ki, biz Əhl-i Beyti də, səhabələri də sevirik. Mənim əzizim, mənim məsələm sizinlə deyir ki, bax sual verirəm sənə. Təəssüf olsun ki, hal-hazırda bizimlə xəttə deyilsən. Deyirsən ki, səhabələri sevirik, çox gözəl, sevginə. Bax, Əbu Bəkri sevirsən, Öməri sevirsən. İndi ola bilər ki, sən Öməri bin Xəttabı da sevəsən, onun qatilini də sevəsən. De görüm, mümkündür ya yox? Sənə sadə bir sual verirəm. Bax, özünlə Allah arasında bu gecə özünə bu sualı ver. Mümkündürmü ki, sən Öməri bin Xəttabı sevəsən, eyni anda da onu qətlə yetirəni sevəsən? Hə? Deyərsən ki, axı mən ikinci xəlifəni öldürən kəsi necə sevə bilərəm? Yaxşı, indi isə sənə deyirik, sən Hüseyn əleyhissalamı öldürən kəsdən necə razı qalıb onu sevə bilərsən? Yezid həmin dövrdə xəlifə idi. Özünə sual ver, sual ver özünə. Özünə sual ver ki, sən Yezidə və Bəni Ümeyyə nifrət edirsənmi? O kəslər ki, Peyğəmbərin nəvəsini, Peyğəmbərin qızının balasını qətlə yetirdilər. Əgər onları düşmən sayıb onları lənətləyirsənsə, əməllərini mənfur hesab edirsənsə, düz demiş sayılırsan. Yox, desən ki, Hüseyni də sevirəm, Yezidi də, Bəni Üməyyəni, Muaviyyəni də sevirəm. Belə deyirsənsə, onda bu nə məntiqdir? Yəni sən Muaviyyəni də sevirsən ki, o, Əli ibn Əbi Taliblə birlikdə Siffində olan onlarla səhabəni qətl yetirdi? Bu necə ola bilər, hə? Bax, diqqətlə bax, diqqətlə. Elə ki, məsələ Öməri bin Xəttabın qatilinə gəlib çıxır. Deyirsiniz ki, yox, o kafir idi, məcusi idi. Amma elə ki, Allah Rəsulunun səhabələrini öldürən kəslərə, Əmmarı öldürən pozğun dəstəyə, yəni Muaviyyəyə çatdıqda deyirsiniz ki, Allah ondan razı olsun, o ictihad etdi. Sadəcə səhvdir də etdi. Əzizlərim, məsələnin əsli bax buradadır. Yoxsa ki, biz demirik ki, siz sevmirsiniz. Biz sadəcə deyirik ki, siz tərəzinin ortasında get-gəl edirsiniz. Elə ki, məsələ Öməri bin Xəttabın, Osman ibn Əffanın qatilinə gəlib çıxır, söhbət ona qarşı üsyan qaldırandan düşür, deyirsiniz ki, onlar